Beyləqanda dayısının evindən oğurluq edən şəxs saxlanılıb. Rayonun Örnəqala kənd sakini Yasin Çərkəzov polisə müraciət edərək ailə üzvləri evdə olmalı müddətdə evdən 2000 manat və 3500 manat dəyərində qızıl zinət əşyalarının oğurlandığını bildirib. Araşdırmalar zamanı Yasin Çərkəzovun evindən oğurluğun bacısı oğlu Yaşar Hacıyev və onun dostu Nizami Nağıyev tərəfindən edildiyi məlum olub. Hər iki şəxs saxlanılıb, onlar oğurluq etdiklərini etiraf ediblər. Heç, yeri mən çağırdım, gəldi, dedim ki, Quliyev rəhbər hesabın evində xəstəsi var, gediblər başqa yeri, ev boşdur. O da dedi ki, gedik, biri də girdik. Əvvəlcədən bilirdiniz evdən, yoxsa kızı kurulduğunu bilirdiniz? Yox, heç dəqiq bilmirdim. Çünki onlar olmaz. Bəs başqa hara girmişdiniz? Başka hemşetlim var Vəlad'dan onun evine. Oradan ne götürmüştünüz? Oradan diplomat götürmüştü. İçinden 1390 manat pul çıxdı. Bir sep çıxdı, bir üzük, 3 tane de telefon. Saxlanılan şəxslərin əvvəllər məhkum olunduğu bildirilir. Faktla bağlı rayon polisində araşdırma aparılır. Cabir Məmmədov, Şamxal Cəlloğlu, Səs TV, Beyləqan.